Oradan Emrah'a sarılır. اليوم أيها المجرمون ألم أعهد إليكم يا بني آدم ألا تعبدوا الشيطان إنه لكم عدو مبين وأن Hissiyle yaşayan Ulu Önderimiz Recep Ali'nin 102. yıl dönümü münasebetiyle tədbirlər keçirdi. Mühtərəm Cənab Prezidentimiz Müzəffər Ali Başkomandan həmin gündən bağlı doğma Qarabağımızın müxtəlif bölgələrində dünən isə konkret olaraq Ağdam şəhərində dua mərkəzinin açılışında iştirak elədi və təbii ki, böyük sözlər danışmaq olar, böyük öyle sözlərə gülüyorlar. Bu torpağımızın elə ən böyüklüyü odur ki, burada şəhid analarımız birlikdə biz müqəddəs şəhidlərimizin əziz xatirəsini bir daha yad etməklə Cənab Prezidentimizin elə sözlü olduğu kimi deyə bilməsəm də yəqin fikir vermişsiniz. Deyir, biz şəhidlərimizi dəfn edərkən mənə güc verən, xalqımızın birliyini göstərən şəhid valideynlərinin dəfn zamanı Cənab Prezidentimizə müraciət olurdu ki, davam edin, axıra qədər gedin, biz də hazırıq döyüşlərə. Yəni, ən böyük qiyməti ölkə başçımız möhtərəm Cənab Prezidentimizə ki, dünən əziz şəhidlərimizin qanı tökülən torpaqlarda xalqımızın tarixini yenidən, tarixi mədəniyyətini, tarixi keçmişini yenidən bərpa etməklə, yenidən bu torpaqlara həyat verməklə şəhidlərimizin əziz ruhunu şad edir. Və bugün də burada ədalət kişiyə, qadirnamasına, burada iştirak edən bütün şəhid analarına yanında olmağı özünüz üçün böyük şərəf verir. Biz sizlə fərq edirik. Siz xalqımızın, millətimizin qəhrəmanı qurbanı dünyaya gətirib, tərbiyə verir, cəmiyyətimizə təqdim edən insanlarsınız. Ona görə də bu istəyi sizinlə birlikdə yaşamaq, təbii ki, övlad itkisi ağır itkidir. O övladda ola ki, tarix yazılacaq bir tarixə düşən, tarixdə ömür boyu xatırlanılacaq bir qəhrəmanlıq tarixi yazan şəhidlərimizin içərisində adını yazdırır. Allah rəhmət eləsin. Birinci Qarabağ müharibəsi şəhidlərinin qanını onlar şəhid olandan sonra dünyaya gələn qadir kimi yüzlərlə oğullarımız getdilər, aldılar və onları da qurmuşaq. Və bu iki müharibədə hardasa bir məlumat daşıyan bir, biz o şəhidləri təqdimində mən demişdim ki, yəni həyata baxaq. Qadir balamızın uyğu və əbəli torpağı yanında bizim birinci Qarabağ müharibəsində şəhidliyizin vəsdə yüksəlmiş və ikinci sayılan övladlarımız, qardaşlarımız gəldilər. Bir məzarlıqda, bir xiyabanda Qadirin kölgəsi kimi sayaqda yığıldılar. Allah rəhmət eləsin. Valiyə, şəhid ailərinə bugünlər arzu edirəm. Allah dövlətimizi qorusun. Müzəffər Ali Başkomandanımızı yeni məzdilə, qətiyyəti ilə xalqımızın tarixinə şərəfli imzalar atmağı ilə hər birimizin sevgi və məhəbbətini olan bir cənab prezidentimizi qorusun. Bizim millətimizə ancaq qələbə yaraşır, zəfər yaraşır və sizlərin hər birinizdə, həmçin cəmiyyətdə başınıza gəlmişsiniz, necə ki, kimi və hər birinizin bizim xalqımızın bütün təbəqələrində qəlbində böyük yeriniz var. Sizin hər birinizin qarşısında başqalarına rəhmət eləsin, ruhu şad olsun, burada iştirak edən bütün insanlara, xanım qala, hamımızdan böyükdür və Allah rəhmət eləsin. Övqar qardaşımızın da rəhmət olsun. Burada bütün şəhidlərimizin təbii ki, başlayın timsalında dediyimiz sözlər hamısına aiddir. Bunlar hamısı bizim xalqımızın, başlığımızın tarixini yazan qəhrəmanlardır. Allah rəhmət eləsin. Size vereyim.
İndi isə sözü ədalət qardaşımıza veririk. Şəhid Heydər Qadirin atasına. Buyurun ədalət müəllim. Dur burada ev yoxdur, dur burada. Mən bura gələn istəyir şəhid ailələri, istəyir başqa hər kim varsa, gələnlərin də, gəlməyənlərin də Allah hamısından razı olsun. Və ən əsası bizə bu 5 ildə dəstək olan bir, yəni başçı kimi yox, bir qardaş kimi, bir ailə üzvü kimi Abdin müəllimə, onun komandasına bax, bunlar hamısı inanırsan, mən özümə görə dünya görmüş adamım, əsirdirlər. Yəni bu şəhid ailələrinin qapısında, ondan sonra məzar üstə özünüz fakt məsələn görürsünüz. Biz hər birinə təşəkkür edirik. Hər birinə Allah can sağlığı versin. Allah dövlətimizi, millətimizi, prezidentimizi qorusun və prezidentimizin belə necə sizə deyim, yəni bizə göndərdiyi bir şəxsiyyətdir ki, bu bizim yanımızdadır. Bizə bilirsən, bu dəqiqə mən elə bir sevinç hissi keçirirəm ki, məsələn Abdin müəllim, bu şəhid analarımız, şəhid atalarımız, Abdin müəllimin kollektivi buradadır. Onu heç kəs hiss eləyə bilməz. Mən təşəkkür edirəm Abdin müəllimə, Allah razı olsun. Və biz də bir şəhid atası olaraq Abdin müəllimin və yaxud da dövlətimizin, prezidentimizin yanındayıq. Hər zaman onların yanındayıq. Allah razı olsun. Valla başqa çox adamlar əziyyət çəkib. Burada Sveta xanımdır, yəni əziyyətli olub. Bunun yerini vurdurmağı Sveta xanım vurdurub. Biz ona da təşəkkür edirik. Kitab yazıb, şeir yazıb. Ondan sonra, yəni İndi birazdan oxuyacaq şeir. Sayası çox deyə Abdin müəllimin özünü deyim, şəhid ailələrin məsələn kurorta göndərir, istirahət mərkəzlərinə göndərir, maddi, mənəvi saysam belə deyim sənə, gizdində hər birimizin ciblərinə 5-6 min pul salıb, gizdində. Yəni istəmirəm deyib, açıqlasam çox şeylər var. Çox təəssüf, Azərbaycanda belə icra başçıları Azdır. Şükür Allaha. Vardı, bir dənə vardı Əziz müəllim, o da çox Şükür Allaha. yaxşı. Sveta xanım, şükür Allaha var. Vardı, amma az. Əsas odur, bizim yanımızda da Abdin müəllim, biz həmişə dəstək görmüşük. Allah razı olsun. Yəni, Haca göndərən var, Kərbəlaya göndərən var. Mən çox yerdə açıqlamıram, amma bu şeyləri Yəni biz onu televizyonda elə şəhid ailələrin özü. Abdin müəllim haqqında orada danışırıq. Allah razı olsun. Minnətdarıq, təşəkkür edirik. Gələn ayaqlarınız var olsun. İnşallah buradan da gedirik evə, şəhidimizin ehsanı var. Təşəkkür edirəm Abdin müəllim. Allah sizə can sağlıq versin. Bizim həmişə dualarımız sizinlədir. Amma ədalət müəllim, mən üzr istəyirəm. Sveta xanım bir dənə şeir, Qadirin anasının adından şeir yazıb. Ananın adından, şəhid anasının adından. İndi burada bibilər var məncə. Bəlkə danışarlar. Bəli, şəhid anasıdır. Mayor polkovnik verildi. Buyurun xanım. Eyni sözləri deməyə də yorulmuşam. Mən bu Qarağayevin polkovnikliyi üçün Vətən müharibəsi qəhrəmanı. Onun anasıyam. Xanım ana. Hamı elə xanım ana deyib çağırırlar məni. Qadirin atasına, anasına elə bugünkü günə Mövludu mübarək olsun deyirəm. Salam olsun Qadirimizi deyirəm. Allah sizə də kömək olsun. Gəl burada iştirak elədik. Allah can sağlığı versin Abdin müəllimə. Allah kömək olsun. Bütün iştirak eləyənlərin hamısına. Allah razı olsun. Çox sağ olun. Sağ olun, var olun. Sağ olun, səbir olsun. Buyurun Sveta xanım. Bu yazdığım Qadir haqqında yazdığım son şeirdir. Yeganə ananın istəyi ilə yazmışam bu şeiri. Bu şeir demək olar ki, bütün şəhid analarının arzusu, istəyidir və onların etdiyi, yəni yeganə ana hər gün gəlib o məzarı ziyarət eləyir. Mən onun əsasında bu şeiri yazmışam. Qəhrəman şəhidimiz Heydərov Qadir Ədalət oğlunun əziz xatirəsinə ittihaf edirəm. Yeganə ananın dilindən. Sən elin güman yeri, bir ümid, arzu idin. Qəlbimin vuran yeri, könlümün nazı idin. Sən mənim qış ömrümün baharı, yazı idin. Səninlə getdi xoş gün, səninlə getdi nəşəm.
məzarından ətrini qoxlamağa gəlmişəm. Qadirim, hara getsəm canımda, gözümün önündəsən. Gah buludlar içində, gah dumanda, şəndəsən. Qəlbimin əl çatmayan yaralı yerindəsən. Sən mənim həyat eşqim, sən mənim könül güşəm. Məzarından ətrini qoxlamağa gəlmişəm. Qadirim, sən vətənin baş tacı, sən vətənin qeyrəti, sən yurdumun yenilməz şəhid adlı sərvəti, sən dizimin gücü, sən qəlbimin qüvvəti, sən gedəli o gündən sanki mən də ölmüşəm. Məzarından ətrini qoxlamağa gəlmişəm. Qadirim, sənlə fəxr edir vətən, ey mərd oğlu olan mərd, sayənizdə yenildi yağı adlı o namərd. Məhz sizin gücünüzlə eldən uzaq oldu dərd. Ey zülmət gecələri gündüzə döndərən şən, ətrini məzarından qoxlamağa gəlmişəm. Qadirim, məzarından ətrini qoxlamağa gəlmişəm. Qadirim. Bu mənim Qadirə yazdığım Çox sağ olun, Əli. şeirlərdən axırıncısıdır. Onun üçün bu poemanı mən yazmışam, burada çarpdırıb qurmuşam divardadır. Qadirin qəhrəmanlığını, şücaətini əks etdirən hələ çox şeirlər, kitablar yazılacaq, poemalar yazılacaq. Onun keçdiyi döyüş yollarını mən o şeirlərimdə göstərmişəm. O hansı döyüş yolların keçib, haralardan keçib, haralarda vuruşur. Hələ çox yazılacaq onun haqqında. İstəyirəm, istədir bura. Ən yaxşısı gedəyim, evdə davam edəyim. Allah rahmet Əziz izləyicilər, burada bu ali məkanda bu günləri bizlərlə bir yerdə əməkdaşımız, Türkün Fəxri qəzetinin təsisçisi, Mübarizlər Cəmiyyətinin təsisçisi Əbülfət Şahmarov da bizlə birlikdədir. İndi biz sözü veririk Əbülfət müəllimə. Əbülfət müəllim, bir iki kəlmə sizdə şəhidlər barəsində, şəhid barəsində, şəhidlik, ümumiyyətlə şəhidlik barəsində. Buyurun. Bəli, Arzu xanım, bildiyiniz kimi şəhidlər bizim baş tacımızdır. Onları yaşatmaq üçün belə tədbirlərdə, belə ziyarətlərdə iştirak eləməliyik. Bugün biz Mehdiyabad kəndində, indi əslən Cəlilabad rayon Əsədli kəndindən olsa da, yəni orada Bəli, orada doğulu böyüyüb. Elə mənim həm yerimdir. Öz bilirsiniz, Cəlilabad qəhrəman şəhərdir, qəhrəmanlar şəhəridir. Bəli, Qadir Ədalətoğlu da Əsədli kəndində doğulub. Burada dəfn olunub. Bugün onun doğum günüdür. Cənnətdə doğum günü mübarək olsun. Amin deyək. Şəhidlər ölməz, vətən bölünməzdir. Mən də bir mübariz olaraq onun valideynlərinə can sağlığı arzu edirəm. Onun valideynlərin qarşısında, şəxsən Ədalət müəllimin qarşısında baş əyirəm, tanıyıram bir neçə vaxtlardır. Borcumuzdur. Bəli, o şəhidləri yaşatmaq üçün biz belə tədbirlər keçirməliyik. Bəli, abidələr qoymalıyıq, bulaqlar tikdirməliyik ki, o şəhidlər yaşasın. Bəli. Şəhid o vaxt ölür ki, deyir, onu yad etməyəndə. Bəli, biz özünüz bildiyiniz kimi elə həmişə biz şəhid anım günlərində, doğum günlərində kollektivimiz istəyir, Səda TV kollektivi istəyir, Mübarizlər Cəmiyyəti, Türkün Fəxri qəzeti. Biz belə tədbirlərdə iştirak edirik. Mehman müəllimin də adından bu ailəyə başsağlığı verirəm. İndi hal-hazırda Mehman müəllim yoxdur. Yəni elə biz də onun əməkdaşıyıq. Yenə səbir diləyirəm bütün şəhid ailələrinə, bütün şəhid valideynləri qarşısında baş əyirəm. Onların əllərindən öpürəm. Allah dövlətimizi qorusun, Allah ordumuzu qorusun, Allah prezidentimizi qorusun. Amin. Bəli, bu ağır gündə sərhədlərimizi qoruyan hərbiçilərə can sağlığı arzu edirəm. Allah onları da qorusun. Amin. Yenə Allah şəhidlərimizi rəhmət eləsin, ruhu şad olsun, Allah səbir versin. Bütün şəhid valideynlərinə baş əyirəm qarşılarında. Çox sağ olun. Sağ olun, çox sağ olun. Allah qazilərimizə can sağlığı versin. Amin. Amin. Hər bir vətən müharibəsində iştirakçısına Allah kömək olsun. Qızın adı? Leyla. Aha. İndi isə Leyla qızımız şəhidin bacısının qızı, bacısı qızı şeir deyəcək bizə. Buyur Leyla qızım.
Başlayayım. Doğuldu o günəş, gəldi yeni gün. Açıldı bu xalqın düşdüyü düyün. Qoyuldu üstünə çələngin gülün. Mən də sənə bu müjdəni gətirim. Doğum günün mübarək ey şəhidim. Düşmən çəkə bilmir, ağırdır daşım. Quruyub qalmayıb gözümdə yaşım. Məğrurdur əyilməz heç zaman başım. Rahat yat, ölməz igidim. Doğum günün mübarək ey şəhidim. Bir daha mövludun mübarək olsun şəhid qadirimiz. Siz bacısı kimi danışmaq istərdiniz bir-iki kəlmə. Şəhidin bacısı xanıma da, adınız Dürdanə xanıma sözü verək. Bir-iki kəlmə siz də qardaşınız barəsində. Buyurun xanım. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Gələn həmiyə də çox sağ olun deyirəm. Allah var eləsin. Danışmaq çətindir, başa düşən sizdir. Ona görə də Gedək. əvvəldən bəli, şəhidin nasıl danışa bilmir. Allah səbir versin bir daha. Allah onsuz da o dünyalarını verib, Allah ruhlarını şad eləsin. Bu şəhadətə də hər insan ucala bilmir. Bəli, əziz izləyicilər, biz indi davam edirik. Bundan öncə getdik şəhid Heydərov Qadirin ziyarət etdik məzarını. O ali məkanda olduq. Orada gördüyümüz kimi şəhidin valideynləri, əzizləri, yaxınları, Abşeron rayon İcra Hakimiyyətinin başda Abdi müəllim olmaqla kollektivi, bizim Səda TV-nin kollektivi. Orada şəhidlik barəsində çox gözəl sözlər deyildi, çıxışlar olundu. Şəhidin atası hamıya minnətdarlığını bildirdi. Rayon İcra Hakimiyyəti çıxış etdi. Həmkarımız Sveta xanım Şəms gözəl bir şeir söylədi orada. İndi də biz şəhidimizin evindəyik, ev muzeyindəyik. Gördüyünüz kimi bu otaqda Qadirin bütün şəkilləri, bütün onun xatirələri, divarlar hamısı şəkillərlə, xatirələrlə doludur. Onun prezidentimiz İlham Əliyev cənabları tərtib etdiyi medallar, orderlər. Bəli, şəhidlik uca bir zirvədir və hər bir şəhidin qanı ilə suvalıb həmin torpaq.